Tamara xanım. Nigülə xanım, mən də səni axtarıram bayaqdan. Mən buradayım. Haradasınız belə? Şahmatda. Səni axtarıram ki, bayaqdan şahmat oynayaq. Aa. Haradan çıxdı? Həmişəki kimi itirsən, riski tapılırsan. Mən beləyəm də. Adamın dövrünü qopardırsan yerinə. Nigülə. Aha. Yadır mı? Gücün çatır, attı. At. Nigülə, elə də başım çıxmır, sənin başın çıxır boynundan. Yox, elə də yox. Eləyəsən, mənim başım çıxmır. Nigülə, bilinləri bilirsən də, Göyçaların qonağıyı. Aha. Əziz Göyçalar, dəvət sizə qədər təşəkkür edirəm, minnətdarım sizlə. İnşallah Tamara Günəşlə, Train Brand ifalarına o qədər möhtəşəm toyunuzdan möhtəşəm eksklüziv mahnılar və görüntülər olacaq. Nigülə, ben gözəl gözəl çəkilişlər gözləyirəm Nigülə. Gecən çəkilişlər edib paylaşasın, çünki izləyiciləri çox intizarda saxlamaq olmaz. Bəli. Getdim, gələrsən.